Leman. Bəli. Şəhid Həmid Həmidlinin bacısı. Leman, son görüşünüzü necə xatırlayırsınız? Deyərdim ki, 25 illik həyatımda ən peşman olduğum hadisə kimi xatırlayıram. Çünki Həmid bir neçə gün idi Bakıdaydılar ailəsi ilə birlikdə. Birlikdə vaxt keçirdilər, gəzdilər falan, amma belə evdə olmadı. Bir dəfə cəmisi parka getdik, hamımız uşaqları parka apardı. Ondan əvvəlki günü biz getdik, sonra getdilər, evə gedən günüdü, taksi gəlirdi ki, bunlar evə getsinlər. Dedi ki, elə bir indi elə bir oturmuşdu, sakit idi, dedi ki, hara gedirsən, biz də fotosesiyaya gedirdik, üzüstəm hamilə ilə bağlı fotosesiyaya gedirdik. Onda dedi ki, hara gedirsən, otur bir bazısan, qardaşından söhbət elə. Mən də bilirəm, indi ayıldım, bacısam, indi söhbət eləmək vaxtıdır. Deyən görək də, bəs bunu yola verir mənə. İnandırım sizi ki, zamanı geriyə çəkmək istəsəm, bəlkə də tək çəkmək istədiyim odur ki, Həmidlə son dəfə çoxlu-çoxlu danışardım. Çoxlu danışmaq istəyərdim. Bəlkə mənə başqa sözləri var idi, bəlkə nəsə sözü var idi, çox peşmançılıq çəkdiyim odur ki, kaş qalardım. İnandırım sizi, getdim ora, orada da işıq keçdi, düzəməli çəkiliş eləmədi. Tez qayıtdım geri, Cunaya yazdım ki, Cunay, çıxmamısınız, dedi, indi çıxdıq. Çox, yəni, ən peşman olduğum hadisə olardı ki, o. Amma belə telefonda danışırdıq, hətta elə hay yazırdım ki, mesajlarımız da durur, baxa, dayısı, səni gözləyirik ki, sən sağ salamat gələsən, ondan sonra dünyaya gələk falan. Belə o özü də çox gözləyirdi də, yəni bizdə biraz əziyyətlə proses çox əziyyətli olmuşdu, iynə dərman. Ona görə də o özü həmişə deyirdi ki, sağ salamat bircə bu qız uşaq olsaydı, belə-belə. Nə bilim, bir dənə ən peşmançılığım odur. Xəbəri biz qaynanam cilinlə bircə yaşayırıq, qonaq getmişdik. Belə baxırdım ki, hamı belə nəsə təlaşdadır bir şeydir, amma heç vaxt Həmid ağlıma gəlmədi. Həmidə mən yazırdım. Həmidə iki xət düşdü, amma sonra tək xət düşdü. Nəsə ürəyimdə təlaş var, Cunay Həmiddən bir xəbər, heç kimin bir xəbər demir. Amma elə bir ki, amma şey deyiləm də ki, Həmidə nəsə ola biləri yavdırmıram ki, özümə nəsə olmaz, Həmidə heç nə olmaz. Belə mən narahatam deyə yoldaşım deyir ki, gəlin evə, birlikdə vaxt keçsək kimsəndə belə. Mən dedim ki, bu nə yaxşı da, yəni belə, gələn kimi telefonu əlimdən aldı. Səndə müjə sosial şəbəkədə paylaşılmalar başlayıb, mənə yazanlar var, telefonu əlimdən elə alıb, hamı başlayıb yazmağa ki, Allah rəhmət eləsin deyə. Telefonu aldı əlimdən, başladı belə. Mən də elə çox yorulmuşdum həmin günü, yatmaq istəyəm, yatdım. Gecə həm bir yas gördüm ki, qaynanam otağımıza girdi. Yəni, elə bir olmaz da otağımıza girməyə. Birdən bir aldım ki, mama nə gəzir bizim otaqda? Dedi ki, bəs belə-belə Həmid yaralanıb. Tez opandım, yerinizdə oturdum, dedim, ola bilməz də. Yəni, de görüm, sən Allah nə olub? Dedi, deyirlər ki, Həmid yaralanıb. Tez-tez veşimi yığmağa başladım, heç özümlə bilmədim nə yığıram, nə götürürəm belə. Getdim, paltarımı götürüb gələndə, elə bir dedim ki, yaralansa mənə yaralanmış kimi, yəni Cunay gəl deməz, Cunaya mesaj yazmışdı ki, Ləman, Həmid yaralanıb gəl. Mənə yaralansa gəl deməz də, bilirəm, məni bu halımla narahat eləmək istəməzdir. Ən azından bilirlər ki, çox stres keçirərəm falan. Dedim ki, düzün deyilən yalan deyirsiniz, Cunay mənə gəl deməz. Dedi ki, bəs şəhid olub deyirlər. Elə bir dizim qırıldı həmin gün. O yolu necə gəldim, necə çatdım, hələ də inana bilmirdim. Deyirdim, o uzun yolda fikirləşirdim, yoxa yalan deyirlər, tankında vəsiqəsi dəyişi düşüb, Həmidin şəkili düşüb, bir sürü şeydə, yəni yox da. Amma məzarıcı qoyulanda şəkilinizin göstərdilər. Amma yenə də inanmaq istəmirəm. Çünki hər dəfəsində gələndə bacı poligondayam, icazə alım, gəlim bacı, belə eləyim, sizi qəşək qarşılayacam. Hər dəfəsində gözüm axtarır ki, o bizi qəşək qarşılayardı, haradadır? Mən qardaş kimi müsbət cəhətlərin deyim, oğul kimi müsbət cəhətlərin, bir vətən komandir kimi müsbət cəhətlərin deyim, bilmirəm. Amma hər tərəfli mükəmməl idi, həqiqətən hər tərəfli. O necə keçdi olsun? Hər dəfəsində bizim evdə ümumiyyətlə müsbət abu hava var, belə deyim, yaşadığım evdə. Amma o ki, otağa çəkilirsən, o Həmidsiz olmur da. Yəni, Həmid yarası buradadır. Ən çox mənə təsir edən videolardan biri də Həmidin otağının boş videosuydu ki, yazmışlar ki, komandir otağını da sənin ötürdə axıb. Mən axı onu işlə bilirəm. O boş otağı görmək çox pis təsir elədi.